بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على سيدنا محمد وآله الطاهرين، سيما بقية الله في الأرضين، واللعن على أعدائهم إلى يوم الدين. Rəhimli və rəhman olan Allahın adıyla. Aləmlərin Rəbbi olan Allaha həmd olsun. Allahın salam və salavatı ağamız və seyyidimiz Həzrəti Məhəmməd və onun pak əhl-i beytinə, xüsusilə Allahın yeryüzündə saxladığı şəxsə, Həzrəti Mehdi əleyhissalama olsun. Allah qiyamət gününə dək onların düşmənlərinə lənət etsin. Siddiqi Kübranın, Həzrəti Fatimənin şəhadəti yaxınlaşır. Bu mövzu lazımı şəkildə nəzərdən keçirilməmişdir. Bugün məqsədimiz nəinki təkcə şiyələrə, bütün dünya müsəlmanlarına Siddiqi Kübranın əzadarlığını dünyanın birinci xanımına layiq şəkildə saxlamağın lazım olduğunu çatdırmaqdan ibarətdir. Bugün dediklərimi nəzər sahiblərindən, filosoflardan Fəxri Razi, mühəndislərdən isə Buxari, Müslim, Hakim və Zəhəbi dəstəkləyir. Yəni, kitab və sünnətə əsasən, Hənəfi, Maliki, Şafi və Həmbəli məzhəbinə mənsubiyyətindən asılı olmayaraq, Fatimə-i Zəhranın əzasını saxlamaq vacibdir. Bugün danışdıqlarım yalnız kitaba və sünnətə əsaslanır. Həm də elə bir sünnətə əsasən danışıram ki, 1400 il ərzində ammənin, yəni sünnülərin ən böyük alimləri yerdən baş qaldırsa, bu tutarlı dəlil qarşısında aciz olduqlarını görərlər. Çünki əsasımız hikmətdir. Ya Məhəmməd, insanları hikmətlə, Quranla, tutarlı dəlillərlə, gözəl öyüd nəsihət, möizə ilə Rəbbinin yoluna, İslama dəvət et. Ən-Nəhl 125. Hikmətin əsası və mahiyyəti kitab və sünnətdən ibarətdir. Kitaba gəlincə onun mətni ibarətdir. Peyğəmbər sizə nə verirsə, onu götürün. Əl-Həşr 7. Müraciət etdiyimiz tərəflər, Fəxri Razi və s. kimi müxtəlif məzhəblərdən olan fikir sahibləri, alim və tədqiqatçılar olduğu üçün kitabın və sünnətin fikhinə diqqətlə yanaşmaq lazımdır. Ayədə işlənən ma, ümumi məvhuma, anlayışa dəlalət edir. Ərəb dilində ma və şey sözləri ümumi xarakterə, mənaya malikdir. Ayənin mənası budur ki, Peyğəmbər nə verirsə onu götürün. Bu Allahın sözünün Qurandakı mətnidir. Əxs etmək, götürmək nə deməkdir? Onu götürün. Allahın sözü elə bir okeana bənziyir ki, dünya müdriklərinin ağlı nəinki onun dərinliklərinə baş vura bilmir, elə onun birinci dalğasında batır. Peyğəmbər sizə nə verirsə götürün.
iki tərəfdən ibarətdir. İki yolla onun verdiyini götürmək olar. Birinci, anlamaq, başa düşməkdir. Yəni, verdiyi şeyin nə olduğunu başa düşmək. İkinci, əməl etmək. Həmin şeyi əməli şəkildə tətbiq etməkdən ibarətdir. Bu iki şey birlikdədirsə, mövcuddursa, Peyğəmbərin verdiyini almaq mümkündür. Əgər bu iki şərt bir-birini tamamlamırsa, nəticə müsəlmanların öz məqsəd və məramına yetişməməsindən ibarətdir. Bu bizim məsələyə ümumi şəkildə yanaşmamız. İndi isə məsələyə xüsusi şəkildə yanaşaq. Bu gün nəticəsi aydın, hökmü bəlli olan elə bir müqayisə aparılmalıdır ki, Fəxri Razi qəbirdən başın qaldırıb gəlsə, onun qarşısında təslim olmaqdan başqa bir yolu qalmasın. Məsələnin ümumi yanaşmasının əsasında Allahın, xüsusi yanaşmasının əsasında isə Peyğəmbərlərin xatəminin kəlamı durur. Onun verdiyi nədir? Budur. Onun sözü innəma. Yəni həqiqətən, doğrudan da sözü ilə başlayır. Həqiqətən Fatimə mənim şah budağımdır. Onu sevindirən məni sevindirir. Onu incidən məni incidir. Bu elə bir kəlamdır ki, onu, bu hədisin fikhini, mahiyyətini, Peyğəmbərin sözünün incəliklərini 1-2-10 məclisdə belə şərh edib bitirmək olmaz. İlk öncə, şicnə sözünün nə olduğunu müəyyənləşdirməliyik. Nə üçün əqli kül və elmi kül, bütöv ağıl və elm sahibi Peyğəmbər öz məqsədini çatdırmaq üçün bu sözdən istifadə etmişdir. Şicnə ağacın budağına, adi budağına yox, ağacın bütün gövdə və köklərinə uzanan, damarlarına işləyən şah budağına deyilir. Bu budaq ağacın hər yerinə paylanmış budağdır. Peyğəmbər özünü ağac adlandırmışdır. Bunun da öz sirri var. Məyər Allahın necə bir məsəl çəkdiyini görmürsən mi? Xoş bir söz. La ilahe illallah, Məhəmmədin Rəsulullah. Bu kökü yerdə möhkəm olub, budaqları göyə ucalan gözəl bir ağac, xurma ağacı kimidir. O ağac Rəbbinin izni ilə bəhrəsini hər vaxt ilin bütün fəsillərində verir. İbrahim 24-25. O ağacın kökü möhkəmdir. Budağı səmada elə bir yerə çatıb ki, Cəbrail Məhəmməd əleyhissalama yaxınlaşdı və aşağı indi. Onların arasındakı məsafə iki yay uzunluğunda, bəlkə də ondan da yaxın oldu məqamıdır. Ən-Nəcm 8-9. Rəbbinin izni ilə hər vaxt elmi, irfanı, əxlaqı və əhkamı bəhrəsi bütün insanlara yetişən ağac Peyğəmbərlərin xatəmidir. Məsələnin mühüm tərəfi bu ağacdan göyərən budağın Fatimə-i Zəhra olmasındadır. Həzrəti Fatimənin şəhadəti ilə bağlı istinad etdiyimiz meyar, bir az əvvəl qeyd etdiyimiz kimi, kitab və sünnətdən ibarətdir. Buna görə də elə bu çərçivədən kənara çıxmırıq. Bu sünnət də elə bir sünnətdir ki, heç kim onu inkar edə bilməz. Bunu elə bir şəxs deyir ki, Allah Qur'anın iki yerində
onun haqqında iki kəlmə deməklə bütün ağılları mat qoyur, heyrətə salır. Bütün bu aləmlər öz qalaktikaları ilə birlikdə kamil insandan ötürü yaradılmışdır. Çünki vücudun kamala çatmasının sonunda ağıl dayanır. Əqli kül və külli əql xilqətin son hədəfidir. Bu səviyyəyə kim çatır? Söhbət o kəsdən gedir ki, o iki məsələdə elə bir yerə, səviyyəyə çatıb ki, Allah onun əzəmətli olduğunu qəbul edir. Burada artıq iş tamamdır. Bu iki məsələ hansıdır? Biri elm, digəri isə əxlaqdır. Onun elminə gəldiyidə isə Allah buyurur, Allah sənə Qur'anı və hikməti nazil edərək bilmədiklərini öyrətdi. Allahın sənə lütfü böyükdür. Ən-Nisa 113. Bu Allahın onun elmi haqqında dediyidir. Onun əxlaqı haqda isə Allah belə buyurur. Doğrudan da sən böyük bir əxlaq sahibisən. Nun 4. Fəxri Razi bu hadisəni nəql edir. Siz elm əhli olduğunuz üçün bu hədisə diqqətlə yanaşın və görün Fəxri Razinin dilindən olan bu hədis hansı mövzuları əhatə edir, hansı həqiqətlərin üstünü açır. Fəxri Razinin nəql etdiyi hədis bundan ibarətdir ki, Ömər İbni Xəttabın xilafəti dövründə Yəhudi alimlərindən biri xəlifənin yanına gəlir. Peyğəmbərin əshabəsinin, müsəlman ümmətinin ən əsas şəxslərinin huzurunda Yəhudi alimi xəlifəyə deyir. Gəlmişəm ki, Peyğəmbərin əxlaqını mənə vəsf edəsiz. Təəccüb doğuran məqamlardan biri də odur ki, bu hədisi bütün ammə, sünni alimlərini bir həmləsi ilə yenməyə qadir olan Fəxri Razi, görəsən özü necə həzm edir? Yahudi alim, Peyğəmbərin əxlaqını mənə vəsf edin deyə xəlifəyə müraciət etdiyidən sonra, Xəlifə ona, Bilalın yanına get. O məndən bu barədə daha çox bilir, dedi. Yahudi Bilalın yanına gəlir. Məsələni ona danışır və deyir ki, Xəlifə sənin yanına gəlməyi məsləhət gördü. Bunu eşitdikdən sonra Bilal, Fatimə-i Zəhranın bu barədə daha çox bildiyini qeyd edərək, Yahudi alimin onun yanına getməsini məsləhət görür. Bu müdrik Yahudi alimi Fatimə-i Zəhranın yanına gəlir. Fatimə-i Zəhra da onu Əli əleyhissəlamın yanına göndərir. Yahudi alimi Əlinin yanına gəlir. Və məlum olur ki, artıq bura sözün bitdiyi yerdir. Mən elm şəhəri, Əli isə onun qapısıdır. Yahudi alimi Əliyə müraciət edərək Peyğəmbərin əxlaqını ona vəsf etməsini istəyir. Əmir əl-Möminin cavab verir. Dünyada olanları mənə vəsf et. Diqqətlə qulaq asın. Yaxşı düşünün. Dünyada olanları mənə vəsf et. Dünya nə deməkdir? Biz dünya səmasını, yerə ən yaxın olan göyü qəndillərlə, ulduzlarla bəzədik. Əl-Mülk 5
Dünyanın genişliyi o qədərdir ki, bütün bu ulduz və qalaktikalar onun səmasındadır. Onun nə əvvəli məlumdur, nə axırı. Nə qədər məlumdur? Nə ölçüsü? Yahudi cavab verdi. Mən bunu etmək imkanına malik deyiləm. Mən dünyanı necə vəsf edə bilərəm? Əli əleyhissalam dedi, bu genişliyə malik dünya haqqında Allah Quranda dünyanın ləzzəti və faydası azdır. Ən-Nisa. Dünyanın faydası və ləzzəti azdır deyir. Və sən bunları saymaq da acizsən, ancaq onun əxlaqı haqqında isə Quranda doğrudan da sən böyük bir əxlaq sahibisən deyə buyurulur. Nun 4. Xatəm olan peyğəmbər budur. Əxlaqı bütün dünyadan, onun əhatəsindən geniş və daha əhatəli olan kəs kimdir? Onun elmi də əxlaqı kimi Quranda əzəmətlə yad edilir. Bütün bunlardan hansı nəticə əldə olunur? Əldə edilən nəticə ondan ibarətdir ki, dünyada olanları vəsf etmək, baş verən prosesləri saymaq mümkün deyilsə və bunlar Allah tərəfindən az adlandırılırsa, haqqında Allah sənə Qur'anı və hikməti nazil edərək bilmədiklərini öyrətdi. Allahın sənə lütfü böyükdür deyilən Xatəmin ruhundakı elmi və mərifəti kim vəsf etmək imkanına malikdir? Buna görə də bu iki cümlə qarşısında bütün kainat ölüm sükutuna qərq olub. Cəbrail, Mikail və İsrafil çarəsizdir. Bu, Allahın sənə lütfi böyükdür. Ən-Nisa 113. Doğrudan da sən böyük bir əxlaq sahibisən sözləridir. Nun 4. Deməli, nəticə nə oldu? Nəticə budur. Elmi kül, küllü elm. Elmin tamamı mükəmməl elm sahibi peyğəmbərlərin xatəmidir. Əqli kül, küllü əql, mükəmməl ağıl sahibi peyğəmbərlərin xatəmidir. Nəticə budur ki, küllü əxlaq və əxlaqi kül, mükəmməl əxlaq peyğəmbərlərin xatəmidir. Bəhsimizin, mövzumuzun son qayəsi və nəticəsi budur ki, bu şəxsiyyət bütün mümkünat, məxluqat aləminin ruhu, mələkut aləminin qəlbidir. Bütün varlıq aləminin. Həddi hüdudunu yalnız Allahın bildiyi varlıq aləminin bir ruhu vardır, o da peyğəmbərlərin xatəmidir. Mövzunun nəticəsi budur. Belə bir əzəmətə malik varlıq, mülk və mələkut aləmini əhatə edən, ilahi əzəməti özündə birləşdirən bu ruh sahibinin Fatimə-i Zəhra haqqında açıqlaması belədir. Onu sevindirən məni sevindirir. Onu incidən məni incidir. Burada artıq ağlın işləmə mexanizmi ləngiyir. Gərək İbrahim olasan ki, bunları başa düşəsən, Musa ibn İmran olub oturub düşünəsən, hanı o mərifət,
Zəhranın tənqidini kim iddia edə bilər? Kim cürət edib, ağzını açıb deyə bilər ki, mən Fatimənin məqamını anlaya bilmişəm? Diqqətlə qulaq asın. Həqiqətən, Fatimə mənim şah budağımdır. Onu sevindirən məni sevindirir. Onu incidən məni incidir. Bunun da nəticəsi odur ki, Allahın mübahilədə iştirakini istədiyi, Peyğəmbərə ona gətirməyi əmr etdiyi bu yeganə qadınla, Fatimə ilə elmi kül və külli elm, əqli kül və külli əql bir-birinə qarışıb. Hədis bir daha aydınlaşdırdı ki, sanki onların biri digərindən ibarətdir və onları bir-birindən ayırmaq təsəvvür belə olunmur. Məyər Allahın necə bir məsəl çəkdiyini görmürsənmi? Xoş bir söz. La ilahə illallah, Muhammedun Resulullah. Kökü yerdə möhkəm olub, budaqları göyə ucalan gözəl bir ağac, xurma ağacı kimidir. O ağac Rəbbinin izni ilə bəhrəsini hər vaxt ilin bütün fəsillərində verir. İbrahim 24-25. Bu hədisin fikhini, mahiyyətini açıqlayan bir nümunədir. Peyğəmbər öz nitqində sevindirmək və incitmək ifadələrini işlətmişdir. Sevindirmək və incitmək sözləri mühüm məsələdir. Bu sözün nəticəsi odur ki, əgər Zəhra bir dəfə ah çəksə, bu ah aləmin ruhunu, yəni Peyğəmbəri incidər, narahat edər. O narahatdırsa deməli, 124 min Peyğəmbər narahatdır. O incikdirsə deməli, bütün imamlar, şəhidlər, bu yolda sadiq olanlar incikdir. Fatimənin bir ahı ilə mülk və məlakut aləmi narahat olur. Zəhranın müsibəti budur. Fatimənin əza günü, bu günün mahiyyəti və açıqlaması budur. Bütün bunları mən şiyə məntiqi nöqteyi nəzərindən demədim. Dediklərimin hamısı bütün müsəlman məzhəbləri tərəfindən qəbul edilən dünyanın ən möhkəm, hökmü bəlli olan və ən etibarlı mənbələrinə əsaslanır. Qeyd etdiyim bu hədis elə bir hədisdir ki, ən böyük tənqidçilərdən olan Şəmsəddin Zəhəbi onun düzgünlüyü qarşısında baş əyir. Qeyd etdiyim kimi bu hədisi Buxari, Müslim, Hakim, bir sözlə, bütün 6 səhih kitab əhli gərək başı üstə tuta. Ey Fəxri Razi, ey Zəhəbi, ey Hakim, ey Səmani, ey amma alimlərinin sütunları, hamınız kitabın və sünnətin hökmü ilə Fatimə-i Zəhranın əzadarlığı münasibəti ilə əza məclisləri təşkil etməlisiniz. Bu əza yalnız bir qrupa xas olan əza deyil, bu kitabın hökmüdür, sünnətin fərmanıdır. İndiyə dək bunu anlaya bilməmişsinizsə, diqqətli olun. Hədisi görün. Onun fikhini, mahiyyətini başa düşün və buna əsasən də vəzifənizin nə olduğun müəyyən edin. Onun əza günündə bayraq qaldıraraq küçələri gəzən, bununla da ey Rəsulullah,
mən bu əməlimlə onun ruhunu şad etmək, onun ruhunu şad etməklə sənin qəlbini şad etmək, səni şad etməklə bütün mülk və məlakutu sevindirmək istədim deyənlərin xoş halına. Bura qədər dediklərim Həmbəli, Şafii, Hənəfi və Maliki olmasından asıl olmayaraq bütün müsəlmanlara aid idi. Ancaq 2-3 kəlmə də sizə demək istəyirəm. Bu məclisdə nə qədər seyid var. Baxıb görürəm ki, burada bir neçə seyid var. Bu məclisdə belə bir əza əhvalı ruhiyyəsi varsa, göründü məmləkətdə nələr baş verir. Siz bilirsiniz ki, seyidsiniz. Seyid olduğunu yəqin bilən şəxsin vəzifəsi budur. O kəs ki, demək olmur, ancaq çarə yoxdur. Yüzlərlə qəhrəmanla üzləşərək, hamısını məğlub edən, qarşısına çıxan hər kəsi vaxtı ilə döyüşlərdə yerə çırpan şəxs məsciddə idi. Gördü ki, iki oğlan uşağı məscidə girdi. Görən kim ayağa qalxdı. Lakin onların sözünü eşidən kimi o özü yerə çırpıldı. İş o yerə çatdı ki, su gətirib Əmir əl-Möminin üzünə səptilər. Bir müddət keçdiyidən sonra ayağa qalxaraq Zəhranın başı üstünə gəldi. Gördü ki, onun başının üstündə bir kağız parçası var. Bu kağızı götürdü. Oxuya bilmirəm. Bu Fatimənin vəsiyyətidir. Və o Allahdan başqa heç bir Allahın olmadığına şahid olduğum bildirir. Daha sonra Əli vəsiyyəti oxuyaraq bu yerə gəlib çatır. Ya Əli, dünyada və axirətdə sənin üçün olum deyə Allah məni səninlə evləndirdi. Bu sözdən sonra belə yazılmışdı. Gecə vaxtı məni qüsl et, məni gecə vaxtı kəfənlə və dəfin et. Bunu heç kimə bildirmə. Bu sözdən sonra, ey seyidlər, bu sözü eşidirsiniz. Dedi ki, ey Əli, qiyamət gününə dəy mənim övladlarıma salamımı çatdır. Bu nə deməkdir? O sözlərdən sonra bu sözün mənası nədən ibarətdir? O hər tərəfi əhatə edən ilmi ilə bu məclisi gördü. Həmçinin bu məclisdə nə qədər seyid olduğunu da gördü. Budur Fatimə. Qiyamət gününə dəy nəslinin davam edəcəyini gördü. Qiyamət gününə dəy nəslinin davam edəcəyini gördü. O demək istəyirdi ki, siz mənim övladlarımsınız. Cəmadussani ayının 3-cü günü küçəyə çıxıb əza saxlayaraq, ey bizim anamız! Bu sənin bizə göndərdiyin salamın cavabıdır demək, ələvi olan hər bir kişi və qadının vəzifəsidir. Keçim bu məsələnin üstündən. Bir cümlə deyəcəm, gedin fikirləşin. Bədənini qəbrə qoyanda dedi, biz Allahınıq. Allahın bəndələriyik və öləndən sonra ona tərəf,
onun dərgahına qayıdacaq. Əl-Bəqərə 156. Bir neçə cümlə dedim. Sonuncu cümləsi budur. Əli Peyğəmbərə müraciət edərək, ondan öyrənməyə çalış. Vəziyyəti ondan xəbər al. Əhvifas sözü nə deməkdir? Bu sözdən anlaşılır ki, başına gələnləri Əliyə deməyib, özü ilə aparıb. Nə etdin sən, ya Zəhra? Məlum olur ki, atasına da demək istəmir. İstəyir ki, bütün bunlar özü ilə Allahı arasında qalsın. Buna görə də Əli, ya Rəsulullah, ondan öyrənməyə çalış. Sən onu sorğu suala tut. Nə bacarırsan ondan soruş və başına nə gəldiyini desin. Allah hökm verənə dək səbr et. O hökm verənlərin ən yaxşısıdır. Məlum şud ki, bəray pədər həm nəmixad bəgi, fəqət mixad beynə xudəş o xuda başı. İnə ki, qof, ya Rəsuləlləh, əhfə həssal, tut sual piçəş qon. Hər çi mitəbani əzəş sual qon, تا بگوید که بر او چه گذشت و یحکم الله و هو خیر الحاکمین.